Ümumiyyətlə, son vaxtlarda online alış-veriş fəaliyyət qədər davamlı gəlmişdi və insanlar Çin saytlarından, Çində olan mağazalardan öz belə deyə, elektron cihazlarını da alırdılar. Amma son bir neçə müddətdir bunun belə deyə, bu ticarət biraz zəifləyib. Nəticədə mağaza dükanda biz mobil telefonların məsələn qiymətinin artdığını görürük. Yaxşı, bu tendensiya nə qədər davam edəcək? Alıcılar məsələyə necə reaksiya göstərirlər? Satıcıların fikri nədir? İzləyək. Koronavirusa görə bir çox dövlətlərin Çinlə sərhədləri bağlaması və ixracatın minimuma endirilməsi Azərbaycan bazarlarına da öz təsirini göstərib. Bu əsasən mobil telefon bazarında müşahidə olunur. Bəli, Çin istehsalı olan telefonların ya baxlaşdığını, ya da yoxa çıxdığını, azaldığını görmək mümkündür. Yəni qalxacaq da qiymətdə. Çin elektronika zadam Çindən gəlir, yəqin çox təsir edəcək. Orada istehsal olunursa, onlar əgər ixracatı dayanırsa, avtomatik burada olan qiymətlər qalxacaq. Mövcud qalxım ehtiyat hissələrində çox bariz şəkildə bildirilir özün. 20-30% ehtiyat hissələrinin telefonların qiyməti qalxıbdır. Bateriyalardır, ekranlardır, mobil telefon üçün olan aksesuarlardır. Satıcılar deyirlər ki, artıq bir müddətdir Çindən mobil telefonlar gəlmir. Onlara tələbat isə çoxalıb. Bu da öz növbəsində qiymətlərə təsir edir. Arısa bir 2 ay əvvəl ən son. Hal-hazırda burada olan depolardan istifadə edirik, yəni depoda olan mallardan istifadə edirik, amma bitdiyi zaman artıq ucu başqa bazarlara üst tutmaq lazım olacaq, məsələn Dubai'da da bazarlara, orada ucu qiymətlər fərq edəcək. İndiki halda Azərbaycan hökuməti Çindən idxal olunan əsasən ərzaq məhsullarının daxil olduğu bir sıra mal nomenklaturaları üzrə məhdudiyyətlər tətbiq edib. 3000-dən artıq məhsul növünə məhdudiyyətlər hazırda tətbiq edilib və təbii ki, son nəticədə bu məhsulların Azərbaycan bazarında qiymətinin bahalaşması müşahidə olunacaq. Ekspertlər vətəndaşlara bu aralar Çin məhsullarına qarşı daha ehtiyatlı davranmağı və zərurət olmadığı halda istehlak etməməyi tövsiyə edir. Belə oldu. Bu halda Çindən idxal olunan məhsulların bahalaşması nisbətən azala bilər. İstehlakçı hansısa formada bu məhsul növlərini istehlak etməlidir. Bu deməkdir ki, Çindən gətirilən məhsulları istehlak etmirsə, demək ki, alternativ bazarlardan idxal olunan məhsulları almalıdır. Yəni bu alternativ bazarlar da indiki halda, yəni Çini əvəzləyən alternativ bazarlar Türkiyə, Rusiya və yaxud da Şərqi Avropanın bəzi ölkələrini daxil etmək olar. Qeyd edək ki, keçən il Çindən Azərbaycana idxal olunan mal və xidmət Xidmətlərin ümumi dəyəri təxminən 1,4 milyard dollar olub. Bir tərəfdən deyirlər ki, yəni bu koronavirusun